Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Əhaliye şad xəbər. Yanvarın 26-sında bütün muavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımların ödənilməsi nəzərdə tutulub. Bu barədə konkret AZA Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Qeyd edək ki, yanvarın 10-unda Bakı və Sumqayıt şəhərləri, Abşeron rayonunda 16-sında isə ölkəmizin bölgələrində yaşayan şəxslərin yanvar ayı üzrə pensiyaları, habelə güzəşli şərtlərlə təyin edilmiş pensiyalar ödənilib.